Salam, bu gün sizlərə bəzək kart yapışdırırıq. Bu arada mən bunu mənim bilməyən fanla gördüm. Dedim xoşuma gəlir, mən də eləyim. Yəni bu arada bunu heç eləməmişəm deyə xoşuma gəldi deyə mən də eləyirəm. İndi isə başlayaq. Və yanımda yəni buralarda vərəq görürsüz. Çox sıxdım. Və spiritimi gəlib dolduram. Dünən doldurmuşdum deyəsən. Belə vərəqlər eləmişəm. Sandra aiddir. Sonra ürəyə aiddir. Bir də ulduza aiddir. Bu arada vərəqlər pis almır, çünki belə gedirdi yəni. Amma üzürlü sayın. Bu arada 3 dənə eləmişəm vərəq. Çünki çox şeyim yəni olmur. Yoxdur. Məsəl üçün var ya, daha doğrusu az bir şeylər qoymuşam içinə. Ürəkdir, belə bir Sandrodur və ulduzdur. Hansına başlayaq? Belə arxadan bağlı. Bu arada bu bilməm nədir. Arxası gül yapışdırdım, gülüm yoxdur deyə. Amma həqiqətən gözümü yumub sizəm. Qarışdırdım, gözümü yumuram vallahi billahi də. Bu nədir? Ürək çıxdı. İndi bunu kəsəcəm. Dəqiqə hardadır? Yəqin bu hissələrdədir. Bunu da yeni maket bıçağı eləmişəm, belədir. Qısa deyə atılışın, yəni atmadım. Bu arada iti kəsir. Yəni, indi göstərəcəm, baxın. Belə. Həqiqətən iti kəsir, baxın. Bayağı iti kəsir. Bunları saxlayacağım, bəlkə yenidən elədim. Çıxardım, tökdüm, aha. Başqa qaldı mı? Var. Baxaq, başqa var mı? Var, bir dənə də. Allah, bitmək bilmir. Aha, bitdi. Belə bir ürək çıxdı. Ürəyi yapışdıraq. Ürəyimiz burada. Ürəyi yapışdırırıq. Belə. Bu arada belə videoların gəlməsi isə videoma like atıb və abunə olmağı da unutmayın. Yəni belə. Açılmır mı? Hə. Belə. Bunu da açırıq. Bunu da yapışdırır və çox gözəl alınır bu arada. Həqiqətən qəşəng alınır və hərəsindən başqa rənglər götürmüşəm. Yəni eyni rənglər qoymamağa çalışmışam. Və belə hazırdır. Belə hazırdır. Baxın bu şəkildə bayağı parıldayır. Bunlar kənara ayıraq. Sandra və gül qaldı. Gül elə kəsək. Bunu kəsək. Bu skotç kəsdim. Bunu hardan kəsək qorxuram. Belə eləyək. Buradan kəsək. Bu arada videolar çox yəni gəlir də başqa cür gəlir. Daha doğrusu başqa cür deməyək. Yəni necə deyim? Yəni nə deyim? Yəni çox ard-arda gəlmir də. Çünki video fikrim olmadığı üçün yəni başqa cürlər ard-arda çəkmirəm. Onun üçün bilmirəm də yəni. Bu arada video fikri verin də. 3 dənə belə ulduz var. Ulduza keçək. Ürək və ulduz. Ulduz. Aha, bunu yapışdıraq. Belə. Bura. Bunu yapışdıraq. Bunu da buraya yapışdıraq. Bunu da buraya yapışdıraq. Və belə. Alındı. Son olaraq Sandra qaldı. Sandra da yaxşı karakterlər var. Bunu da buradan kəsəcəm. Çünki bu hissələrdir. Çünki əlim bura çox dəyir. Bəlkə bu hissədə də ola bilər. Deyə buradan kəsəcəm ucundan. Yəni. Bir dəqiqə, bunu aça bilmədim. Hə, açıldı. Bunu da bura tökək. Bir dəqiqə. Bundan kənara ayıram. Kağızda. Bu Sandra karakterləri çoxdur. Və içində kapibara da qoymuşam. Deyə maraqlı olsun. Başqa yoxdur. İndi bunu yapışdırırıq Sandraya. Və bu arada Sandraya çox əşya var. Bu şəffafı da yapışdıraq. Dəqiqə çıxmır. Hə. Şəffafı da yapışdıraq. Sonra belə bir kapibara var. Kapibaranı yapışdıraq. Bura. Sonra bu var. Bunu da yapışdıraq dostlar bura. Ay. Hə. Sonra bu nədir? Chromium. Keş marmelad falan da qoysaydım. Bunu bura. Alma var. Alma çıxsa. Hə. Alman bura və qarışıq yapışdırıram bu arada. Sonra belə böyük chromium var. Bunu da yapışdıraq. Belə. Və dostlar, videom bu qədər idi. Videoma like atıb kanalıma abunə olmağı unutmayın. Sizi çox sevirəm. Sağ olun.